Dövlət Sərhəd Xidməti tərəfindən 2016-cı ilin iyun ayı ərzində dövlət sərhədinin etibarlı mühafizəsi istiqamətində məqsədyönlü tədbirlər həyata keçirilib, qaçaqmalçılığa, qeyri-legal miqrasiyaya, narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə uğurla davam etdirilib. Ay ərzində dövlət sərhədini pozduqlarına görə 28 halda 39 nəfər saxlanılıb ki, onların 21 nəfəri Azərbaycan Respublikası, 3 nəfəri Nigeriya, 3 nəfəri Özbəkistan, 3 nəfəri Qvineya, 2 nəfəri İran İslam Respublikası, 2 nəfəri Kamerun, hər ölkədən 1 nəfər olmaqla Pakistan, Ukrayna, Tacikistan, Qırğızistan, Kot Divor vətəndaşı olub. Sərhəd rejim qaydalarını pozarkən Yaşıl Sərhəddə 4 halda 5 nəfər, Xəzər dənizində 22 halda 31 nəfər, sərhəd nəzarəti məntəqələrində 612 halda 889 nəfər saxlanılaraq barələrində müvafiq tədbirlər görülüb. Cinayətkarlığa qarşı mübarizə tədbirləri nəticəsində Azərbaycan Respublikası hüquq mühafizə orqanları tərəfindən axtarışda olan 449 nəfər aşkarlanaraq aidiyyatı orqanlara təhvil verilib. Narkotik vasitələrin qeyri-qanuni dövriyyəsinə qarşı mübarizə tədbirləri nəticəsində 11 halda 3 kilogram 855 qram narkotik maddə aşkar edilərək götürülüb. İyun ayının 7-sində Cəlilabad rayonunun Dələli kəndi ərazisindəki sərhəd zastavasının xidməti sahəsində sahibsiz halda 1 ədəd bağlamada 2 kilogram həşiş, 1 kilogram heroin, 100 həb mudraq, 380 həb metadon 40, 90 həb travmadol 100 və 2400 manat Azərbaycan valyutası aşkar edilərək götürülüb. İyun ayının 20-sində qabaqlayıcı əməliyyat məlumatına əsasən Lənkəran rayonunun Balıqçılar qəsəbəsi istiqamətində sahildən 11 mil məsafədə sərhəd gözətçi kateri tərəfindən buylara baxış keçirilərkən 2 bağlamada 476 qram həşir, 112 qram heroin aşkar olunub. Qaçaqmalçılıq fəaliyyətinə qarşı mübarizə çərçivəsində həyata keçirilən tədbirlər nəticəsində 67 halda ümumi dəyəri təqribən 142.745 manat olan qaçaq mal, o cümlədən 2 ədəd tüfəng, 1 ədəd pnevmatik tapanca üçün 30 ədəd 90 mm-lik patron, 42 ədəd 5.6 mm-lik patron, 5 ədəd 16 mm-lik patron, 15 ədəd alışdırıcı, 1560 ABŞ dolları, 2562 manat Azərbaycan valyutası, 950 Avropa ölkələrinin valyutası, 24.003 qutu siqaret, 12 ədəd mobil telefon, müxtəlif növ dərman preparatları, spirtli içkilər, sənaye və kənd təsərrüfatı malları saxlanılıb. Dövlət sərhədlərimizin etibarlı mühafizəsinin təşkili istiqamətində tədbirlər davam etdirilir. Jalə Bayramlı, Cabir Məmmədov, Səs TV.